Bakıda məktəblinin qızılcadan öldüyü deyilir. Məlumata görə paytaxtın Qaradağ rayonu 195 sayılı məktəbinin 4-cü sinif şagirdinin valideynləri övladlarının səhhətində yaranan problemlərlə təcrübə və təxrəs alınmaz tibbi yardım mərkəzinə müraciət ediblər. Ünvana gələn briqada tərəfindən 9 yaşlı oğlanın həkimə qədər ölümü qeydə alınıb. Məktəblinin dəqiq ölüm səbəbini tibbi ekspertiza, patoloji anatomik müayinədən sonra müəyyənləşdirmək mümkün olacaq. Valideyn övladının qızılca xəstəliyinə yoluxduğunu və 27 noyabrdan dərsə getmədiyini deyiblər.